Gəncədə polis şadlıq evlərində profilaktiki tədbirlər keçirib. Mərasim başlamazdan əvvəl keçirilən görüşlərdə polis əməkdaşları ilə birlikdə Qida Təhlükəsizliyi Agentliyinin Gəncə Regional Bölməsinin və İqtisadiyyat Nazirliyi yanında 12 saylı vergilər baş idarənin əməkdaşları da iştirak edib. Görüş zamanı şadlıq ev rəhbərlərinin operativ qərargahın qəbul etdiyi toy, nişan, ad günü və digər mərasimlərin keçirilməsi barədə qərarla bağlı məlumatlar verilib. Hansı sayda və hansı normalara uyğun qonaqların qəbul edilməsinin mümkünlüyü çatdırılıb. Bundan başqa işçi personalın vaksinasiya pasportları yoxlanılıb. Onların xidmət zamanı hansı qaydalarla xidmət göstərməsi bildirilib. Bildirilib ki, xidmət göstərən hər bir şəxs tibbi maska və əlcəkdən istifadə etməlidir. Qonaqların sosial məsafə saxlamalarına nəzarət olunmalıdır. Polis əməkdaşları masa arxasında yalnız 6 nəfərin əyləşməli olduğunu, müəyyən edilmiş saydan artıq qonaq qəbul edilməsinin qadağan olunduğunu bildirib. Bəli, bütün karantin rejimi qaydalarının tənzərinə uyğun olaraq hər bir masada 6 nəfərdən artıq şəxs olmamaq şərti ilə deməli müştərilərinizi yerləşdirirsiniz. Covid pasportları tələb olunur. 150 nəfərə qədər olan şəxsi yerdə əgər məclis təşkil olunursa, mütləq qayda Covid pasportu tələb olunur. Və xidmət sahəsində çalışan əməkdaşlarımız, xidmət sahəsində çalışan əməkdaşlarımız, yəni aşbazlar, ofisantlar, yəni burada xidmət göstərənlər hamısı əziyyətlə maskalı olur. Operativ qərargahın qərarına uyğun olaraq bütün işçilərimizin demək olar ki, əksəriyyəti Covid iynəsi vurulubdur. Hər birinin sənədləri buradadır, təqdim edə bilərəm. Özünüz görürsünüz də stollarınızın hamısı sosial məsafə ilə, oynamaq yeri, bəygənin masası, ölçülü yeri, hər biri qanuna müvafiq olaraq işləyirik. O cümlədən tədbir iştirakçıları eyni zamanda bu kimi hallar baş verdiyi də restoran sahibinin məsuliyyətə cəlb olunacağını vurğulayıblar.